Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Almanya Polşaya Patriot Zenit raket komplekslerini təhvil verməyə başlayıb. Oxu24.com haber verir ki, bu barədə məlumatlar yayılıb. Əvvəlcə hərbiçilər Patriot'un işini təmin etmək üçün Polşaya gedəcəklər. Sonra bu həftə hava hücumunda müdafiə sistemlərinin özləri oraya çatdırılacaq. Komplekslərin tədarükü ilə bağlı qərar dekabrın əvvəlində Polşa hakimiyyəti orqanları NATO müttəfiqinin onlara hava hücumundan müdafiə sistemlərinin yerləşdirilməsi təklifi ilə razılaşdıqda qəbul edilib. Bundan əvvəl polyaklar onlar üçün nəzərdə tutulan komplekslərin Ukraynaya köçürülməsində israr etsə də Berlin buna qarşı çıxıb. 3 Patriot batariyası Lublin Voyevo dağında yerləşdiriləcək. Polşa Milli Müdafiə Nazirinin müavini Wojciech Skurwicz'in sözlərinə görə vətənpərvərlər 2 ay ərzində işə başlayacaqlar. Lakin sonradan Berlin Patriot hava hücumunda müdafiə sistemini Ukraynaya köçürmək qərarına gəlib. Noyabrın 15-də Polşa ərazisinə raket düşüb. 2 nəfər həlak olub. Varşava və Kiyev hadisədə Rusiyanı günahlandırıblar. Lakin Rusiya Müdafiə Nazirliyi Moskvanın iştirakına dair bütün iddiaları rədd edib. Ertəsi gün düşmüş raketin Ukraynanın S-300 hava hücumunda müdafiə sisteminə aid olduğu üzə çıxıb. Bu məlumatı ABŞ Prezidenti Joe Biden və NATO'nun baş katibi Jens Stoltenberg təsdiqləyib.